الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد الحديث الرابع دردنجو حديث عن أبي هريرة رضي الله عنه أن رسول الله صلى الله عليه وسلم قال Əbu Hüreyra rəziyallahu təala anhu deyir ki, Peyğəmbər sallallahu alayhi və sallam belə dedi: "İzə təvəddə əhədukum fəliyəcəl fəl fi anfihi ma, sümma liyəntəsir." Sizdən deyir biri dəstəmaz alarsa, burnuna su alsın. Sonra bunu boşaltsın, fürsün. "Və men istəcmara fəliyutir." Kim də daşla və s. təmizlənəcəksə, bunu tək eləsin yəni bayıra çıxandan sonra. Va iza stayqa za ahadukum min nawmihi falyaghsil yadayhi qabla an yudkhilahuma fil ina'i thalatha. Sizdən biri yuxudan qalxdığı zaman, yuxudan oyandığı zaman əllərini bir qaba salmadan onları 3 dəfə yusun. Fa inna ahadakum la yadri ayna batat yaduhu. Sizdən heç kim bilmir ki, onun əli xarada gecəliyib. Buxari 162-ci hədis. Muslim 237 və 278-ci hədislər. Deməli, qardaşlar, bu hədsin şərhində Şeyx Abdurrahman Əs-Sadr rəhimullah buyurur ki, Muslimin ləfsində burada dedik ki, bu hədislər nədir? İmam Buxari ilə Muslimin ittifaq etdiyi hədislərdir. Muslimin ləfsində deyir, gəlir ki, fəliyəstənşiq bimanxirəhim minəlma fəliyəstənşiq bimanxirəhi minəlma. Fəl yəni Burnunu, burnun iki deşiklərini su ilə nəmləsin, yusun. Burunna su çəksin, yusun. Və bu Buxari'nin rahimehullahın ləhsində isə gəlir ki, burnuna su çəksin, sonra onu boşaltsın. Yəni bir-birinə yaxın mənalardır. Və başqa hadisədə peyğəmbər sallalləhəmsə deyir ki, "Mən tavadda fa yastanshik. Çim dəstəməz alarsa istinşaq eləsin." Yəni burnuna su alsın burnunu yusun, burunna su alsın, sonra onu çıxartsın. Burada deyir Peyğəmbər sallallahu əleyhi və səlləm deməsinə gəldikdə ki, sizdən biriniz dəstəmaz aldıq zaman burununa su alsın. Burada dəlil var ki, deyir istinşaq vacibdir. Kəma huwa məzhabul cəmhur. Bu deyir cəmhurun məzhabıdır. Cəmhurun da məzhabi, cəmhurun da yəni rəyi budur ki, buruna su almaq vacibdir. Dəstəmazda buruna su almaq, burnu yumaq vacibdir. Həm ağzı yaxalamaq, madmada deyilir ağzı yaxalamağa. Həm istinşaxta ixtilaf yoxdur. Yəni burun, yəni e, dəstəmazdan olmasında ixtilaf yoxdur. Lakin ixtilaf hardadır? Punların vacib olmasında. Bunlar vacibdir, yoxsa sünnətdir deyə ixtilaf var. Və səhih olan odur ki, deyir, hansı ki buna dəlillər də buna dəlalət edir. Kisahi ondur ki, bunlar vacibdir ikisi də. Ağzı da yumaq, burunu da yumaq. Necə ki deyir, Cümhurun da məzhəbi budur. Yəni Cümhur alimlərinin də rəyi budur. Və həmçinin bu hədisdə isticmarın icazəli olmasına dəlil var. Məsələn, insan bayıra çıxır, daş və ya onu əvəz edəcək bir şeylərlə nə edir? Təmizlənir və bunu deyir təkləşdirməsi, bunu tək etməsi də nədir müstəhəbdir. Müstəhəbdir ki bu təmizlənmə zamanı bunu təkləşdirsin. Amma deyir, həmçinin deyir, varid olub ki ən azı 3 dənə, 3 dənə olmalıdır. Ən azı 3 dəfə daş və ya daş kimi şeylərlə təmizlənməlidir. Ən azı 3. Üç. 3-dən yuxarısı isə nədir? Ehtiyac anında olur və təkləşdirirsən. Təkləşdirmək də nədir? Təkləşdirir ə təklaşdırırsan da indi gələcək. O. Məsələn deyir, əgər deyir, 4 dəfə ilə təmizlənərsə, məsələn 4 dəfə təmizlənən insan daş və ya başqa şeylərlə 5-incini də əlavə eləyir, təklaşdırır. Və ya məsələn 6 dəfə ilə təmizləndisə, artıq 7-incisini əlavə eləyib, bax beləcə. Yəni təmizlənir, ən azısı 3 dəfə olmalıdır. Düzdür? Ən azı 3. Deyir, buna da dəlillər dəlalət edir. Və əgər 3-dən də yuxarı qalxdısa, təkləşdirir. 4-dürsə 5 eləyir. 6-dı təmizləndi 7 eləyir. 8-də təmizləndi 9 eləyir. Bax beləcə. Və həmçinin burada deyir, dəlil var ki, bu isticmar özü daş və ya daş kimlərlə təmizlənmək, daşı əvəz edəcəklərlə indi onlar da gələcək. Bu deyir icazəlidir. Sadəcə bununla təmizlənmək belə nədir? İcazəlidir. Bu hadisədə ona da dəlil var. Amma deyir su ilə də da daha sonra yuyunsa bu daha ək, daha əkməl, daha əfzaldır. Daha kamil, daha fəzilətlidir. Başa düşdünüz də qardaşlar söhbət nədən gedirsə. Yəni, Daş ilə olan təmizlənib namaz qıla bilərsiniz. Bəli, yəni insan bayıra çıxdı, istər kiçik, istər böyük, fərqi yoxdur. Daşla təmizlənə bilər. Və bu Yəni təkcə daşla təmizlənməsi kifayətdir, amma üstündən su ilə də təmizlənməsi əlavəvətən nədir? Daha kamillik, daha əfsəldir. Və həmçinin ən azı nə olmalıdır? 3 dəfə etməlidir. Və sonra da təklləşdirməsi də nədir? Daha sonra da təklləşdirməsi də istihbab babındadır. Yəni müstəhəbdir. Və həmçinin deyir ki, həmin bu isticmar, yəni daşla təmizlənmək, amma bunu əvəz edən bir şeylər də icazəlidir. Yəni hansı ki şeylə təmizlik əldə edilir daşdan əlavə, icazə məsələn salfetka vəsait kağız məsələn. Amma dey istisnalar var. İstisnalar var ki onlarla təmizlənmək olmaz. Onlar nədir? Peyn, sümük və muxtəram olan bir şey, yəni hörmətli bir şey. Bu ərzaqlar ola bilər. Məsəl üçün üzərində ayətlər, hədislər və s. yazılmış kağızlar ola bilər və s. Yəni muhtərem olan, hörmətli olan bir şey, hansı ki şey dəyərlidir, onunla olmaz. Amma daşı əvəz edəcək digər şeylərlə olar. Amma bu üç şeylə isticmar eləmək, təmizləmək nədir? Haramdır. 1. Peyin, yadıza saxlayın. Bax, peyin, sümük, bir də muhtərem olan bir şey. İndi burada şeyx bunların belə təfsilatını gətirmir, amma belə əlavə fayda üçün deyim ki, Yəni bax peyin peyğəmbər sallallasa dəlil var. Sahabət gətirir ki, peyğəmbər sallasa təmizlənməsi üçün 2 dənə daş gətirir, bir də peyin gətirir. O peyini atır. Sümük gətirir, sümüyü atır, daşı götürür. Və sümüyə gəldikdə, sümük deyir, uçisin cin qardaşlarınızın yeməyidir. Cin qardaşlarınızın yeməyidir. Muxtaramdı, muxtaramdı da, yəni hörmətli olan bir şey də olmaz onunla təmizlək eləmək. Peyinin olan deyir, heyvanları da var. Bizim heyvanların peyni, onların heyvanlarının yeməyidir. Bizim istifadə etdiyimiz sümüklər cinlərin yeməkləridir. Ona görə deyirsiz, o atarkən bismillah deyətin atın sümükləri, bismillah deyib atın ki, onu müsəlman cinlər yesin. Deyir, Allah o sümüklərin üstünü sonra ətlə e, biz görməsək də onlar üçün ətlə şey örtür. Onlar onu yeyirlər sonra. Allahu akbar. Allah, yəni belə bizim ağah olmadığımız şeylər çoxdur. Hı hı. Ona görə o peyn, sümük nədir? Onu necəsində batırmırsan da, yəni. Deyin nədir? Nəsa lamp yeməyidir. Amma atanda nə isə bismillah deyib atsın. Və həncəmin burda gələr ki, və izə qama ahadukum sizdən biri durarsa və burada deyir, deyir ki, əlini yusun da, əlini qaba salmamışdan əlini yusun. Bu deyir təmizliyin kamilliyindəndir. Peyğəmbər sallallahu əleyhi və səlləm ümməti necə təmizliyinin ən üstününə yönəldib. Və Həmçinin burada deyir Peyğəmbər sallallahu əleyhi və səlm illəni zikr eləyir, illəni qeyd edir. Illə bizsiz nədir qardaşlar? Illə yəni səbəb. Yəni bəzi şəriətdə bəzi şeylər var ki, biz onların səbəbini bilirik. Bəzi şeylər var ki, onların səbəbini bilmirik. Məsələn, burada sizin deyir, e, sizdən biri gec yuxudan duranda ələni yusun. Burada illə nədir? Səbəb nədir? Onu da Peyğəmbər sallallahu əleyhi və səlm qeyd edir, illəsini də qeyd edir. Çünki deyir sizdən deyir heç kim bilmir ki əli harda gecəliyib. Siz bilmirsiniz ki əliniz yəni harda gecəliyib. Bax səbəb budur. İlləsi budur. Bu hədis üzərindən bəzi e, belə deyək ki, fəqihlər, fiq alimləri bəzi əhkamlar çıxardıblar. Bəziləri deyiblər ki, əgər insan həmən bucür yuxudan durar və əlini həmən ocür suya soxarsa, yəni yumadan. Bu deyir su tahurdan tahirə deyir çıx keçir. Artıq o su ilə dey dəstamaz almaq olmaz. Amma su təmizliyində yenə qalır. Tahir. Keçən biz dedik, gənc, suların növləri var. Tahir var, tahur var. Ən üstünü nədir? Tahurdur. Həm ə, özü təmizdir, həm də başqasını təmizləyir. Bunlar deyir, deyir ki, kim ki əlini belə batırarsa suya, ta, tahurdan tahirə keçir. Amma deyir, hədisdə şeyx buyurur ki, şeyx Said rəhiməhullah. Amma deyir, əslində bu hədisdə buna dələt edəcək heç bir şey yoxdur. Böyle bir şey yoxdur. Yəni ki, həmin o suyun düşəcəyi hal barəsində bir şey yoxdur. Peyğəmbər sallallahu əleyhi və səlləm yəni deyir ki, sizdən biriniz duranda əlini yuyusun. Və həminçin bəziləri deyib ki, hətta o su necis olur. Deyiblər ki, necis olur. Və amma buş o, o sudan heç istifadə eləmək olmaz yani. Buna da deyir, bu hədisdə heç bir dəlalət edən bir şey yoxdur. Və bəziləri də deyiblər ki, la yadr eynə bətət yədu Onun əli harada gecəlib, o bilmir." deyiblər ki, bu xüsusi olaraq gecə yuxusuna aiddir. Bətət deyir də Peyğəmbər sallallahu əleyhi və səlləm. Bu deyir, ancaq gecə gecə yatanda deyilir buna deyilir. Gecə yuxusuna bucür deyilir. Amma şeyx deyir ki, səhih olan odur ki, bu deyir ümumidir. Gecə yuxusuna da aiddir, gündüz yuxusuna da aiddir. İndi burada bax mən bir dənə sual verim. Və niyə şeyx belə deyir ki, bu fərqi yoxdur, ümümdür, gecə yoxsa da aytdığı yox, gecə? Yatmaq, yatmaq. Yox, yox, yox. İnsan yatır, bilmir. Yox, yox bax mən nə dedim? İllə, illə. Və üçücə verirəm, illə. Bəz dedim, bəz elə illə. Yəni, yəni günüzdə də deyə bilər də. İlləni peyğəmbər sallallə salam nə dedi? Sizdən biri bilmir, bilmir, Əli harda gecəliyib, düzdür? Hər də. İllə illə gündüz yuxusuna da aiddir. Hmm. Əhsən. Bax görəsən, onu bilmirəm. Yəni Bəli. Va şeyx onu deyir. Deyir ki, səhih olan odur ki, bu gecə yuxusuna da gündüz yuxusuna da aiddir. Çünki deyir, illə ikisində də mövcud. Illə həmin peyğəmbər sallallahu əleyhi və səlləm bildirdiyi o səbəb, illə yəni səbəb. Nəyə görə deyir yatandan sonra get əlvi birinci yuxu, sonra dəst qabına belədək su, su su qabını əlvi sal, ondan qabaqsan. Çünki deyir, əlin bilmirsən harda, əlin hara dəyib də, yəni sənin. Əlin harda gecəlibsən bilmirsən. Bu deyir, günüz yuxusuna aidddir, gecə yuxusuna aidddir. Yəni sən bunu xususiləşdirməyən ki, gecə yuxusu buna heç bir dəlil yoxdur. Əksinə səbəb var burda. Ona görə də deyir, kim ki deyib ki, bu gecə yuxusuna aidddir, onlar məcbur bir şəkildə məcburi bir şəkildə deyirlər ki, bu təəbbüdidir. Təəbbüdi nə deməkdir? Yəni ki, həmen o feilin özü özlüyündə ibadətdir. Səbəbini bilməsən belə. Səbəbini bilmirik biz, yəni. Yəni onların deməyindən belə çıxır ki, yəni biz gecə yatarkən yuxudan duranda əlimizi o üç dəfə yumağımızın səbəbini biz bilmirik. Bu təəbbüd idi. Sadəcə burada itaat və ibadət var. Ona görə eləyirik. Amma əslində nədir? Səbəbi var. Əslində səbəbi var. Və di onlar yani məcburam yəni, bunu deyirlər, biləsənmi? Deyirlər ki, bu yalnız gecə yuxusuna aidddir, gündüz yuxusuna aidd deyil, çünki bu təəbbüdidir, yani özü özündə ibadətdir, səbəbini bilmirik. Səbəbini biz başa düşmürük. Nəyə görə peyğəmbər sallallahu əleyhi və səlləm deyib ki, gecə yatandan sonra əliziyun. Amma şeyx deyir ki, lakin walhamdullillah qad nabbaha sallallahu əleyhi və səlləm alə illəti bi'annahu dir artıq peyğəmbər sallallahu əleyhi və səlləm açıq aydın həmin o səbəbə işarə eləyib deyib ki, la yadir aynə bətət yeduhu. Onun əli harda gecəlib o bilmir. İllənib peyğəmbər sallasa səbəbi burada bildirdi. Biz deyə bilmərik ki, burada səbəb yoxdur, səbəb var. Ona görə deyir, burada deyir, zənn olunan, ehtimal olunan odur ki, peyğəmbər sallasa bu şeyi necaset toxuna bilər və ya əl bata bilər, çirklənə bilər, çirklənə bilər. O babdan deyib ki, əlinizi yuyun. İllə odur. Çünki bax deyir ki, sənin əlin bilmirsən harda gecəliyib. Burda nə nə başa düşürsən? Yəni bilmirsən də hara dəyib. Birinci əlivi yutamızda, sonra obşi qaba salda belə. Və görsən illə əslində bəllidir. Ona görə də deyir, bəlli olandan sonra bu səbəbi, bu rəyin götürülməsi, yəni bu fikrin üstündə durulması daha aulədir, daha üstündür. Çünki yəni gündüzə də aiddir, gecəyə də aiddir. Səbəb əlin necasetə dəyə bilər və bata bilər, düzdür? Ona görə, yəni peyğəmbər sallallasa deyir ki, əlvi yuxu. Bu da deyir ki, gündüzə də aiddir, gecə də aiddir. Gecə yuxusu da aiddir, gündüz yuxusu da aiddir. Amma sadəcə yəni peyğəmbər sallallasa, yəni nəyə görə gecə yuxusu? Çünki adətən insanlar gecə yatır. Düzdür? Qəbir. Niyə qəbir qəbir adlandırılır? Qəbir həyatı nəyə görə adlandırılır? Çünki insanların çoxsu qubura basdırılır. Ona görə yaxşı, bəs havada yanan, partlayan, suda boğulan O qəbr həyatı yoxdur, var. O da qəbr həyatı var. Amma nəyə görə qəbrs kəlməsindən istifadə olunub? Qəbr həyatında bərzəx halı, qəbrə. Çünki insanların çoxusu bastırdığına görə. İndi burada da insanların çoxusu gecə yatır. Düzdür? Yuxu deyəndə gecə nəzərdə tutulur. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm gecə yuxusu deyir. Gecə yatarsa. Amma bu deməkdir ki, gündüz də yatarsa bu aid deyil. Aiddir. Gündüz yuxusuna da aiddir gece yuxusuna da aiddir vallahu alem və sallallahu ala nabiyna muhammed va hadisimiz bu qədər